verilişin sponsorları, Sosna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikası. Kamertonu tanımayan var ki, əgər tanımayanlar varsa, bilsinlər ki, Kamerton ansamblı bugün Mikayılla 5 gün proqramındadır. Kollektivin hər bir üzvü mənə doğmadır, əzizdir. İllər öncəyə söykənir bizim tanışdığımız, istər klarnet ifaçısı. Adın necə idi? Xalid. Bəli, siz də? Manav. Xalid, Manav, siz də? Rövşən. Ramin, biz tez-tez görüşürük də. Mən buradan Əflatun Qubadov salamlayıram, dəyəri sənətkarımıza. Azı da Rusiyadadır, bir təbrik də var, az sonra ünvanlayacaq. Nağara ifasımızla. Əli, eşq olsun. Mamoğlu. Tomi. Mamoğlu sənə deyirdilər. Yox. Tomi. Hə, Tomi. Tomi. Sənin kadrların var. TikTokda da tez-tez görürük. Və belə deyək də, o qədər ürəkdən ifa edirsən ki, maşallah olsun, eşq olsun. Hər biriniz, belə deyək, virtuoz musiqiçisiniz, ayrı-ayrılıqda var olasınız. Mən arzu edirəm ki, tez-tez görünəsiniz. Çünki bizim o qulaq yaddaşımızda olan o ansambl şəkilindəki ifalar ki var. Məsələn, bax, bu cür ifalar üçün mən darıxmışdım. Çox gözəl ifalar, yəni peşəkar olaraq ayrı-ayrılıqda. Çünki bilirsiniz də, mən də... Tarix sahəsi üzrə bitirmişəm zamanında, sonra fortepiano, odur ki, musiqini bildiyimə görə, özümə görə, bildiyimə görə mən də ondan zövq almağı bacarırım. Eşq olsun, hər vaxtınız xeyir olsun, dəyəri tamaşaçılar. Həm söhbət oldum elə veriliş başlayan kimi dəyəri ansambl heyətinin hər bir üzvü ilə. Bu məqamdan Mikayıl Gülədinoğlu Kanal S-də günorta şovsundadır. Artıq aylardır ki, bu davam edir. Bilirəm ki, bizə müxtəlif bölgələrdən tamaşa edirlər. Eyni zamanda Azərbaycanın hüdudlarından kənarda da tamaşa edən tamaşaçılarımız var olsunlar. Baxan gözləri var olsun. Söyləyirik və bugün
İlk dəvət edəcəyim, zaten ilk deyəndə elə onun ismində də ilk var, ilklərdəndir. İllər öncəyə qayıdıram hər dəfə, həmin dostumu görəndə. Çünki bir mahnı ki var idi, hara gedirdin o mahnı səslənirdi. Mən həmin vaxtı Soy Production-da redaktor kimi çalışırdım və belə deyək də, Subay oğlan, o mahnı ki, adamı ki, o damara, ay canı, ay canı, bacara bilmirəm. Bacara bilmirəm. Da, hara gedirdin o mahnı var. Sonsuz əzabına dözmək çətindir. Bəli, mahnını əzbər bilirdik və bu gün də ilkin dostum, ilkin Fəradoğlu. Xoş gəlib, səfa gətirib bir musiqi ilə dəvət edək. Əzim, xoş gəlmişsən. Çox sağ ol, mənim qardaşım, mənim dostum. Biz, Mikail, artıq gör neçə illərdir ki, bəli, yoldaşıq, dostuq. Çox sağ ol, mən verişinə dəvət etdiyin üçün. Minnətdaram, qardaşım. Var ol. Və illərə qayıdıram, Xalid, deyəndə niyə söyləyirəm? Həmin vaxtı da mən redaktor kimi, həm də ara sıra özüm də müxbir kimi məni göndərirdilər. Allah rəhmət eləsin Oqtay Əliyevə, Soy Production-a və Siyavuş müəllimi salamlayıram, Yaşar müəllimi salamlayıram. Və orada müxbir kimi də mən gedirdim. Arıq bir oğlan, həsədlə baxırdım, İlkin Fəradoğlu. O vaxt o şov proqramlar, tədbirlər çox olurdu. Gəlib müsahibə də götürürdüm, mikrofonu uzadırdım. Yadındadır mı? Bəli, və o illərdən biz tanışıq və mən sənin xətrini çox istəyirəm. Və burdan mən dəyərli dostumuz, mahnıları, bəstələri dillər əzbəridir. Onun, belə deyək də, özü də yaradıcıdır. Baxmayaraq ki, belə deyək də, başqa bir vəzifədə çalışır. Amma o yaradıcılıq içərisində bir tufan kimidir. Mən buradan Ruslanı salamlayıram, Ruslan Əhmədoğlunu. Və Ruslan bizim çox dəyərli dostumuzdur, dəyərli qardaşdır. Və Ruslan bir kəlmə deyən kimi, dedim, bəs nə, başqa cür ola da bilməz. Buyursun, gəlsin, xoş gəlmişsən bir daha. Bir qonağımız da var ki, o qonağımız, gəli, səni deyirəm, səni deyirlər. Bir ara, belə deyək, toylarda falan görürdüm, sonra daha görmədim. Sonradan bildim ki, ailə həyatı qurub. Bir balamı, Allah saxlasın, oğlum var. O durumda o gördüm, yəni şəkilini də gördüm. Allah bütün balaları saxlasın və gələcəksən, bugün də ifalarını bəxş edəcəksən. Dilay gələcək, Dilay Həbibli. Xoş gəlib, səfa gətirəcək. Buyur, əzim, buyur. Bravo, Dilay, xoş gəlmişsən. Təşəkkür edirəm. Var olasınız, dəvətiniz üçün təşəkkürlər. Tamaşaçılarımızı salamlayıram, qonaqlarımızı salamlayıram və ilk efirimdir mənim sizin verilişdən başlayıram. İnşallah ki, mənə düşərli uğurlu olar. İnşallah, elə düşərli də olacaq. İnşallah. Çünki sən də çox gözəl ifaçısan. Təşəkkür edirəm. Belə deyək, rayonuna gəldin, yoxsa elə Bakıdasan? Bakıda. Hə, Bakıdasan. Bakıda. Bəli. Allah saxlasın. Adı nədir evladının? Yusif. Yusif, eşq olsun. Neçə yaşı var? Bir yaşı. Bir yaşı var. Yusif. Mikail əmin səni öpür, bağrına basır. Bu da bir tarixdir. Niyə? YouTube-a yüklənəcək. İllər keçəndən sonra Yusif görəcək ki, onun bir yaşı olanda Mikail əmsi onu burada öpüb, bağrına basır. Allah saxlasın. Çox sağ ol. Bir qonağımız da, maşallah, yerlə göylə əlləşir. Türkiyədən səsi gəlir. Türkiyənin o İstanbulundan səsi gəlir. İbrahim Tatlı səslə belə səsləri gəlir. Digər, valla, yəni özüm şahid oldum və bir neçə gündən sonra da yenə İbrahim Tatlıses-lə bərabər olacaq. Çox dəyərli bir sənətçimizdir. Eyni zamanda biz onun muğam müsabiqəsində, 2017-ci il muğam müsabiqəsində, necə?
2013 üzr istəyirəm mən. Surxaycada kimi arasına səhv salıram. Aha. 2013-cü ildə muğam müsabiqəsinin qalibidir. Biz onu muğamı ilə tanımışıq. Amma bu yaxınlarda toylarda da gördüm. Gördüm maşallah tüğyan eləyir. Adətən muğam ifasılarını elə bilirlər ki, toy oxuya bilmir. Amma bugün istər İlkin Əhmədov, istər Babək Niftəliyev, yəni belə deyək də, artıq bəlli bir yaşları olanları söyləyirəm ki, bütün günü toylardadılar və Ramiq də maşallah olsun öz avazı ilə özünü tanıtdırıb. Ramiq gələcək, Ramiq Bayramov. Öz gözlər. Kamertondur ya, kamerton. Görürsən necə təqdimatdan səninlə bərabər gəliblər təbii ki, ansambl heyəti. Ramiq əzizim, xoş gəlmişsən. Çox sağ ol, təşəkkür edirəm, minnətdaram sənə, sənin komandana, əziz qardaşım və Kanal S-in rəhbərliyinə, hər birinizə minnətdaram, təşəkkür edirəm. Gənclərə, bizlərə diqqət ayırırsınız, qayğı ayırırsınız və milli mənəvi dəyərlərimizə, muğamlarımıza hər zaman xüsusi yer ayırırsınız. Buna görə təşəkkür edirəm sənə. Sən də Mikailsan da. Hansı kanala geçsən, hara geçsən, Mikail brenddir. Təşəkkürlər. Və arz edirəm ki, verilişin uzun ömrü olsun inşallah. İnşallah, inşallah. Var olsun Kanal S rəhbərliyi ki, bu şəraiti bizə yaradıblar. Bəyən oğurlaması filminə baxmışsınız. Hər dəfə sitat gətirirəm oradan. Elə mən də Allah rəhmət eləsin, Yaşar Nuri olmasam da, təbii ki, heç kəs ola bilmək. Amma onun sözlərinə istifadə edirəm. O nə deyir? Deyir, çayımdan için çörəyimdə yiyin. Burada mənim evimdir. Bax, çayları da bizim Eyşən gətirdi. Mənim də qəhvəmi gətirib. Kim nə istəsə, varımızdır ya. Valla, bax, çay istəsən çay. Kisel istəsən kisel də var. Meyvə şirəsi də var. Ümumiyyətlə, bir xanımlığı göstər. Payla bu çayları. Aha, çayın biri faydadır. Necə deyirlər? İkisi cana... Yox, çayın biri qaydadır, ikisi cana faydadır. Təxminin nəsə, elə bir şey deyirlər. Aha, mən bu... Təşəkkürlər ilkin. Eşən, ala. Zəhmət ol, çox sağ ol, əzizim. Sən gözdə qulaqda ol da qonaqlarda. Kim nə istəsə, yemək də istəsə, yemək də var. Valla, ötən dəfə Rəvan dedi. Reklam arası ilə. Reklam arası ilə burada. Ləvəngidən, kebabdan, lülləsi tikə, yeyin içində. Bəli, buradayıq, bəli, hələ 2 saat buradayıq. Ramil dedi, az gəlmişəm. Hə, elə mi? Yaxşı təşkil eləyərik. Əslində, belə deyək də, biz illər tanıyırıq bir-birimizə. Mən arzu edirəm ki, həqiqətən deyirəm, tez-tez görüşək. Tez-tez görünün, simaca da qoy, sizi tanısınlar. Valla, Mikailin verişində olan musiqiçi 2 ay bəs eləyir ona. 2 aydan sonra hamı onunla avtoqraf götürür. Elə mən belə başa düşürəm ki, biz 2 ay dayanmadan burada olacaq. Gözüm üstə yeriniz var. Bəli, zamanımız nə qədərdir, dostlar? Aha, odur ki, vurğuluyuram ki, 012-562-21-23 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsin, yəni canlı bağlantı üçün. Eyni zamanda da həmşə olduğu kimi öz ürək sözlərinizə SMS şəklində 050-291-42-42 WhatsApp nömrəsində yazırsınız. Bizim... Telefonlar hər biri aktivdir və dünən də çox sayıda SMS-lər gəlmişdi ki, o SMS-lərin demək olar ki, bir 300-dən çoxunu oxuya bilmədik, üzrlə hesab eləsinlər və bu da artıq bir SMS, 4 SMS-imiz var. Yazırlar ki, xoş gəldiniz, həmişə efirdə gülər üzlü olasız Mikail bəy Azəbəddən salamlayırıq, bizim elimizə də salam söylüyün. Gələn kimi... Gördün mü? Gələn kimi. Yoxsa tapşırmışdın? Vallahi. Ay, zarabat eləyəm. Mən deyilə şey yox. Və bir təbriki ünvanlayacam. Mən bu təbriki Əflatun Qubadovun, mənim çox dəyəri dostumun adından səsləndirirəm və hazırda bizə tamaşa edirlər Əflatun müəllim də Rusiyadadır və Rusiyanın Sankt-Peterburq şəhərində yaşayan əslən Masallının Kolatan kəndindən olan Axsaqqal Hacı Əhməd Ağa kişinin bugün 9 may tarixində 65 illik yubileydir. O gözəl insanı ürəkdən təbrik edirik. Dostum,
Əflatun Qubadov da bu təbrikə qoşulur söylədiyim kimi. Hazırda yubileyi təbrik etmək üçün Əflatun Qubadov Sankt-Peterburqdadır və eyni zamanda mən öz adımdan da, Əflatun müəllimin adından da Masallının Kolatan kəndindən, əslən Kolatan kəndindən olan Ağsaqqal Hacı Əhmədağa kişini təbrik edirəm. Allah sizə ömür versin, can sağlığı versin. Bilirsiniz ki, Masallı da mənə doğmadı, ana torpağımdır Masallı. Bəli, reklamlardan dərhal sonra centilmeni yaxı. Dilayı dinləyəcək, daha sonra kesil alacaq digər ifalara, reklamlar. Sevgi bir efsane, qəst edir canə Sən mənə ol məcnun, mən sənə divanə Sən mənə ol məcnun, mən sənə divanə Naz elə mənə, naz elə, aşıqınım naz elə Sənin kimi insanı sevməmək olmaz elə Naz elə, naz elə, naz elə, ya bir mesaj yaz elə Çox sevirəm neyini, sevməsəm olmaz elə Naz elə mənə, naz elə, aşıqınım naz elə Sənin kimi insanı sevməmək olmaz elə Naz elə, naz elə, naz elə, ya bir mesaj yaz elə Çox sevirəm neyini, sevməsəm olmaz elə Aşıqınım naz elə, sənin kimi insanı sevməmək olmaz elə Naz elə, naz elə, naz elə, ya bir mesaj yaz elə Çox sevirəm neyini, sevməsəm olmaz elə Naz elə mənə, naz elə Aşıqınım naz elə Sənin kimi insanı sevməmək olmaz elə Naz elə, naz elə, naz elə Ya bir mesaj yaz elə Çox sevirəm neyini sevməsəm olmaz elə Naz elə mənə, naz elə Aşıqınım naz elə Sənin kimi insanı sevməmək olmaz elə Naz elə, naz elə, naz elə Ya bir mesaj yaz elə Çox sevirəm neyini sevməsəm olmaz elə Naz elə, bəli, elə xanımlara naz yaraşır və bu naz elə kim yazıb ki, naz elə? Oru Caminin sözləri musiqisi ilk mahnımdır. İlk dəfə sizin efirdə təşəkkür edirəm, ifa edirəm. İnşallah ki, düşərli olar. İnşallah. İnşallah, sən ona şübhə eləmə. Şübhə eləmə, Mikailin verişindən, kimlər tanınır? Elə ondan əmin olduğuma görə ilk dəfə sizin verişdə çıxış etmək Uğurlu olacaq, bəli. Və mən istəyirəm bu məqamda dəyərli sponsorlarımız haqqında məlumat verim. Daha sonra sənin bir mahnın var. Mən canlı ifa istəyəcəm, bir lirikam var. Onu deyim ki, qardaş, səni belə deyir, adamın geri adamı olsun. Söhbətə qayıdacam. Zatən o qayıdacam, yəni qayıdacaqsandan bağlıdır. Qardaş, məsələn, mən dara düşəndə mənə Elvin tapışırır. Aha,
Dem, ya mən Elvini tapşırıram. Sən yaman böyük yerdədir. Sənə İbrahim Tatlıses tapşırır. Mən elə belə boş yerə demirəm ha. Sən o klipin ki çəkilib İstanbulda, mən aldığım məlumata görə birbaşa İbrahim Tatlıses telefonla deyib ki, o oğlanla işiniz yoxdur. Mikail, bu həqiqətən olmuş bir şeydir. Demək bu indi oxuyacağım mahnını getmişdim mən Türkiyəyə. Nəsə getdik. İbrahim Tatlıses'in evinə getdik. Allah Maqsud Fəryadiyə can sağlığı versin. Bax bu gün də gəlir Bakıya. Bəli. Sabah Aşıq Zülfiyanın nəvəsinin bəli toyundadır. Biz bu gün görüşəcəyik. Mən qarşılayacağam inşallah. Ayın 11-də imperator doğrudan əvəz olmaz bir sənətkardır. Və biz görüşəndə bizə dedi klip məsələmiz orada açıldı. Dedi ki, dedilər ki, ona icazə vermirdilər. Yəni əvvəlcədən bizə dedilər ki, siz o məkanlarda çəkənməz. Çünki Sultan Əhməd Camii, ondan Emin önü, sonra yəni ən mərkəz yeri Taksim meydanı, bəli, olmaz. Oranın Mədəniyyət və Turizm Nazirliyindən xüsusi icazən olmalıdır rəsmi qaydada. O da ki, yəni çətin məsələdir də. Hə, elə oldu ki, elə bu biz də belə söhbət əsnasında dedi ki, yox, bir problem yoxdur, bir sorun olmaz. Mən həmən bu problemi çözərəm, həll eləyərəm. Elə götürdü, zəng elədi, öz yanımızda tapşırdılar. Özdə İstanbul bələdiyyəsində, bəli. Ki, yəni sonra biz çəkiliş məqamında da, prosesində də görürdüm ki, bizim məsələn polislər orada bu gəlirdilər, yoxluyurdular. Və biz də bildirirdik ki, belə bizə də bir şey vermişdilər, gələnə göstərirdik. Hə, yəni mən İbrahimin adamıyam. Bəli. Sən İbrahimin adamısan, mən də Vandamın. Mən də tez-tez Jean-Claude Vandam tapşırır davayacada düşəndə. Bəli. Xüsusi sponsorumuz Sasna şirkətidir. Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, banera, pol taxtası istehsalı ilə məşğuldur ki, həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə həm topdan, həm də pərakəndə satış edir. Keyfiyyətdə də təbii ki, söz ala bilməz. Çünki Sasna bir brenddir. 055-244-3164, 070-353-5327 nömrəsi aktivdir. Digər bir sponsorumuz Digital Home-dur ki, bilirsiniz ki, Digital Home-un bölgələrdə artıq mağazaların açılışı başlayıb. Ağdaşda, Şəkidə, Ucarda olduq. İrəliyən günlərdə Şirvanlıları salamlayacaq. Şirvan şəhərində, Sabirabad rayonunda, Zaqatavada və digər bölgələrdə gələcək Digital Home olaraq və xüsusi hədiyələrimiz də var. Ulduz 33-11-055-252-33-11 telefon nömrəsi aktivdir. Digər bir sponsorumuzsa Yovşan klinikasıdır ki, Yovşan klinikasında müasir tibb avadanlıqlar var və həmin müasir tibb avadanlıqlardan yetərincə məlumatda olan peşəkar həkimlər fəaliyyət göstərir. Başda terapevt, tanımış terapevt Xoşbəxt xanım Ağayev olmaqla bütün tibbi personalı salamlayır və az sonra görüntülər də olacaq ki, xüsusi görüntülər, elə dünə Xoşbəxt xanım təqdim eləyib ki, o görüntüləri də yayımlayacaq. Ünvan Biləsivan şəhəri Heydər Əliyev prospekti 333 Mikailin adına yaxınlaşanlara xüsusi endirimlər olacaq. 055-558-08-09 nömrəsi aktivdir. Təşəkkürlərimiz bu qədər, zamanımız var. Mən qayıdacaqsan mahnın var sənin. O mahnını yeni aranjmandadır. O illərlə dinlədiyiniz o mahnını. Komentariyalarda yazdık ki, mahnıya yeni nəfəs, yenidən aranjirovka elədik. Yəni hazırı ilk dəfəsində sizin verir. İlk dəfədə? İlk dəfə. Eşq olsun deyirəm. Bəli. Və daha sonra İrmanın Tatlıses'in adamını dinləyəcəyik. Amma öncə səni dinləyək. Qayıdacaqsan. Gittin ayrılığın ne uzun çekti. Mən elə bilirdim qayıdacaqsan. Gittin ayrılığın ne uzun çekti. Mən elə bilirdim qayıdacaqsan. Gözlədim gözüme karanlık çöktü. Mən elə bilirdim qayıdacaqsan. Mən elə bilirdim qayıdacaqsan.
dedim gözüme, karanlık çöktü, ben ele bilirdim kayıdacaksan, ben ele bilirdim kayıdacaksan, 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 ben ele bilirdim kayıdacaksan, ben ele bilirdim kayıdacaksan. Dolandım adınla eller gülüm, yaşadım zulmünle iller gülüm, dolandım adınla eller gülüm, yaşadım zulmünle iller gülüm, korudum ektiğin günleri gülüm, men ele bilirdim kayıdacaksan, men ele bilirdim kayıdacaksan, korudum ektiğin günleri gülüm, men ele bilirdim bilirdim kayıdacaksan, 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 ben ele bilirdim kayıdacaksan, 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 ben ele bilirdim kayıdacaksan, ben ele bilirdim kayıdacaksan, ben ele bravo. Süper, süper. Ben de gayet miyeceğim. Ben ele apardın ki gayet miyeceğim. Ben bir daha teşekkür ederim. Abazına güvvet, azim. Ve aynı zamanda bir daha salamlayıram ben Ruslan Ahmetoğlu'nu. Niye? Değerli bestekarı ve diğer peşesi de var. Ama biz onu daha çok ince sənətdə bak bu cür tanıyırıq. Ruslan, elə deyək də bir illər öncə bir paylaşım eləmişdi bu mahnıyla fortepiano arxasında. Həqiqətən o boğaz da eləmişdi. Sən elə, mən elə bilirdim. Ruslanın böyük istəyi də var. Ruslan qardaşımız musiqi ilə döyünür onu. Həm də Ruslanla bir balaca da bir açılama verim. Bizim uşaqlığımızla bir keçib. Biz belə deyək də əmioğlu kimi. Bizim atalarımız da Allah atalarımıza rəhmət eləsin. Keçənlərə rəhmət, qalanlara can sağlığı. Yəni elə yaş fərqimiz də var. Uşaqlıqdan onun da böyük həvəsi olub, necə mənim olub. Ruslanın da adam başdan ayağa incə sənətdir. Bəli, bəli. Var olsun, salamlayırıq. Salamlayırıq. Və ikinci mahnıda inşallah Ruslanın musiqisi olacaq. Ruslanın bəstəsi mütləq olmalıdır. Aha, SMS-ləri oxuyacağıq. Daha sonra burada... Aha, yəni adamın adamı olsun gələk. Dinləyəcəyik. Yazırlar. Sizləri və ansamblı salamlayıram, Daşkəsəndən yazıblar, sizləri salamlayırlar. Salam Mikail bəy, sizi Oğuzdan salamlayırıq, qonaqları salamlayırıq. Başda siz olmaqla kollektivinizə can sağlığı arzulayırıq, uğurlar qonaqlarınıza. Oğuzdan Mehriban yazıb bunu, Mehriban xanım, təşəkkürlər. Salam Mikail müəllim,
qonaqlarınızı salam deyirəm. Cəlilabadın Avar kəndindən ilkindir yazan. Təşəkkürlər. Salam siz. Sizi Astaradan izləyirik. Hər zamanki kimi mükəmməlsiniz. Qonaqlarınız superdi, belə bir işarə veriblər. Bizim Kamranın nənəsi, yəni rejissorumuzun nənəsi, çox dəyərli Səkinə xanımın da bugün ad günüdür. Onu evladları və başda Kamran və Türkan xanım olmaqla bütün nəvələri və nəticələri adından təbrik edirik. Mən də öz adımdan təbrik edirəm. Nənəcan, öpürəm əllərindən. Və yazılan, salam Mikayıl bəy, dostum İlkinin timsalında qonaqlarınızı salamlayıram və bildirim ki, İlkin bizim fəxrimizdir, səsinə qüvvət Xalid yazıb. Çox sağ olun. Tez-tez göndərməyin ki, oxuya bilim SMS-ləri. Salam Mikayıl müəllim, mən sizə yazıram, hər dəfə oxumursunuz, yazan Əfsanə xanımdır, Neftçaladan yazıram, qonaqlarınızı salamlayıram, düz deyirsiniz, o mahnı bizim gəncliyimizin mahnısı idi. Yəqin ki, öncədən mən dedim, o... Qaydacaqsın. Yox, qaydacaqsın mən. Bacara bilmirəm. Bacara, çünki qaydacaqsanı birazdan dinləyəcəklər, 10 dəqiqə fərqimiz var. Hər vaxtınız xeyir olsun, Mikayıl müəllim, Ağcabədədən Elxan Abdullayevdir, sizi narahat edən, narahat etmirsiniz. Bax, bu cür qonaqları dəvət edin, bizdə zövq alaq, xaiş edirəm, bir muğam səsləndirsin, Ramik bizim əzimizdir yazıb. Elxan adlı tamaşaçımız, amma Ağcabədin hansı tərəfindən yazılır bilmirəm. Hər vaxtınız xeyir olsun, Mikayıl müəllim, sizləri və qonaqlarınızı salamlayıram. Xahiş edirəm, SMS-imi səsləndirin. Moskvadan sizə baxırıq, adım Rüffətdir. Dünən mənim oğlum Namiqin 14 yaşı olub, xahiş edirəm, təbrik edin. Biz də öz adımızdan təbrik edirik. SMS-lər oxuyacaq, vaxtımız nə qədərdir? Əmi, elədirsə, gəlin belə edək. Hazırda qısa bir aramız olacaq. Amma qısa aradan sonra Ramiqi dinləyəcəyik. Bilirəm ki, Ramiqdən bugün canlı ifalar istəyəcəklər. Dilay, sən də canlı ifa edərsən. Və söylədiyim kimi, Ramiq 2013-cü il Muğam müsabiqəsinin qalibidir. Və bir daha vurğuluyuram ki, mən görmüşəm də hərdən belə deyək, aparıcı olaraq da mən toylara gedirəm. Birdən o Muğam ifasılarının... O ki, o toylarda papuri şəklindəki oxuduğu mahnıları görürəm, gedirəm, özüm təmsil edirəm, sonradan tərənnüm edirəm ki, deyirəm, ay qardaş, Muğam başqadır. Amma bugün sən olacaq. Onu bir də, bəli, bugün toylarda gör, Muğamın da olacaq, Seygahın da olacaq. İnşallah. Amma o dediyim, o lirik lotlarda mahnım var, klifdə çəkdirmi sana, İnşallah. Onu dinləyəcək qısa reklam fasiləsindən sonra, amma 050-291-42-42 nömrəsi aktivdir, eləcə də 012-562-21-23 nömrəsi də aktivdir ki, siz öz SMS-lərinizi yaza bilərsiniz. Ay maşallah, ay maşallah, baxın, demək ki, hesablaya bilmədim, amma 40-dan çox oxumadığım SMS qaldı ki, oxuyacaq, var olsunlar, bizə tamaşa edirlər. Reklamların vaxtı da elədir mi? Nəyək? Aha, yox, dediyim kimi, qısa reklam fasiləmiz və Ramiq, gəl Ramiq, indidən səni mərkəzdə görək, bilsinlər ki, Ramiq Bayramovdan o gözəl ifa səslənəcək, odur ki, qısa reklam fasiləsindən sonra Ramiqlə buradayıq. Sağ ol.
gedeni, gözümü yollarda koyup gedeni. Sensiz neye gerek bu yalan dünya, yokluğun ağırdır çatmır nefesim. Sensiz neye gerek bu yalan dünya, yokluğun ağırdır çatmır nefesim. Kaş yine bir kere görem yüzünü, sarılam köksüne sıkam özümü. Etlini hissedem senin biraz çok, görem yüreğimde varam yoksa yok. Etlini hissedem senin biraz çok, görem yüreğimde varam yoksa yok. Kaş yine bir kere köksüne sıkam özümü. Etlini hissedem senin biraz çok, görem yüreğimde varam yoksa yok. Etlini hissedem senin biraz çok, görem yüreğimde varam yoksa yok. Bravo, Ravi. Süper, süper. Çok sağ olun. Teşekkürler. Avazına qüvvət. Və SMS-ləri oxuyacaq, amma SMS-lərdən əvvəl istəyirəm ki, Dilay, sənin bir mahnın da var. O mahnının klipi də var. Sən kliplə Kliplə az öncə oxuduğum mahnı. Az öncə oxuduğun idi, amma indi bir mahnın da var. O mahnını ifa edirəm. Daha sonra mən belə deyim, ansamblı burada görürəm, canlı ifalar istəyirəm. Odur ki, canlı ifalar müddət şəkildə olsun, amma o mahnını da ifa elə sonra. Olar mı? Bəli. Ramik, ansamblı gətirmisən? İnşallah, odur ki, olacaq. Bundan sonraki iki ifam varsa, ikisi də canlı olsun. Gözlərimizin. Xahiş edirəm, gözüm var olsun. Buyur əzim, təbii ki, ilkindən də növbəti bir mahnılar. Ruslan Əhmədoğlu'nun bəstəsi də var hələ. Və ifa etmədən öncə qeyd etmək istəyirəm, hal-hazırda ifa edəcəyim mahnı Arzu xanımın mahnısıdır, Arzu Qarabağlı. Arzu Qarabağlı, salamlayıram Arzu xanımı. Buyur, icazəsini almışsan yəqin ki. Bəli. Əlbəttə ki, buyur, buyur. Nazım, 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 naz
Dilay, Dilay, teşekkürler. Dilay Həbiblidən Arzu Qarabağlının repertuarına aid etdiyi bir mahnı. Özün də söyləyirsən ki, icazəsini almışsan. Bəli. Nə vaxt icazəsini almışsan? Çoxdan. Çoxdandan. Bəli. Arzu icazəsini alıb. Mikail, salamlayıram mən sizi. Teşekkürler. Biz de sizleri salamlayırıq, Arzu Hanım. Oxsun. Yəqin ki, icazə alıb ki, oxuyum. Halal xoş olsun, oxusunlar. Çok sağ olun. İndi de deyir ki, həyat yoldaşından icazəsini almışam. Telefonda həyat yoldaşı. Telefonda deyir, telefonda həyat yoldaşı. Deyirəm axı, yəni mənim xəbərim yoxdur. Yəqin misaldan al. Misal icazə verir. O işlərə misal baxır axı. İcazə işlərinə misal baxır. Salamlayıram buradan misal dostumuzu da. Arzu Qarabağlı və mənim dəyərim və mən hər dəfə də gələndə söyləyirəm ki, Arzu Qarabağlı gələndə özü də görüb ki, çox sayda SMS-lər də gəlir, onun mahnılarına tələbat var. Bugün Arzu Qarabağlı istər efirlərdə, istərsə də belə deyə, ey şənliklərində çox tələbatlı bir sənətçimizdir. Var ol, təşəkkürlər Arzu xanım, çox sağ olun. Sağ olun, çox sağ olun. Var olun. Var olun. Teşekkür. Bəli, devam edirik. Gelirsən ifa eləyə mən. Zəng elədim. Mən heç nəyə ara qatmıram, amma sadəcə olaraq Arzu ilə belə deyə münasibətlərimiz yaxşı. Onlar bizim böyüklərimizdir, dəyərli sənətçilərimizdir. Onların hansını sevə-sevə oxumaq həqiqətimiz üçün. Vaxtımız nə qədərdir? Varsa, biraz varsa, sonra biz ilkini əzimizi dinləyəcəyik. Ruslan Əhmədoğlu bəstəsindən təbii ki, səslənəcək. Ay, maşallah olsun. Bir neçə SMS-i də oxuyaq, daha sonra. Salam, hər vaxtınız xeyir olsun. Hazqabur rayonunu Rəncbərdən narahat edirik. Adım Aydındır. Xahiş edirəm, mənim adımdan, tez-tez göndərim inşallah, mənim adımdan ilkin qardaşıma salam söyləyin. O bizim əzimizdir, yazıblar Hazqaburdan. Hər vaxtınız xeyir olsun, Mikail müəllim. Sizi Tərtərdən salamlayırıq. Elmdardır yazan, özüm Tərtərliyəm, amma hazırda Rusiyadan sizə tamaşa edirəm. Ramiq müsabiqədə olanda biz ona çox dəstək olmuşuq. Adım Elmdardır desəz tanıyacaq yazıb Rusiyadan. Tanıdın yoxsa? Bəli, bəli, təxmin elədim. Elmdar, Rusiya yazıb ki, Rusiyadan sizə Tərtərlidir. Buradan Tərtərimizə də salamlar. Hər vaxtınız xeyir olsun, Mikail müəllim. O balaca qız qəşəng oxuyur, ha, Neftçaladan Səmayə xanım yazıb. Aha, balaca qızın adı Dilaydır. Dilay o qədər, belə deyək, incə-mincə deyilə balaca da görünmüşdür. Adada efirdə olanda, belə deyək, məni görürlər. İndi efir biraz adam böyük göstərir, axı. Bir-birirlər. Sən belə ağrıqıymışsan ki, sən belə, Mikail belə olardı. Yəni ki, canlı belə də, can taraq. Görünür. İndi görün siz Dilay burada ekrandan görürsünüzsə görün həyatda necə bap balacadır. Allah can sağlığı versin. Allah sənin evladını qorusun. Allah bütün balaları qorusun. Hazırda reklamda amma reklamlardan dərhal sonra ilkinimizi dinləyəcəyik. Reklamlar. Yadıma düşdü bir anlıq, sənli günlərim, otağım zülmət qaranlıq, sənsiz neyləyim, düşündükcə hər an səni, dolur gözlərim, günahlar mənimdir inan, yanır ürəyim. Yadıma düşdü bir anlıq, sənli günlərim, otağım zülmət qaranlıq, sənsiz neyləyim, düşündükcə hər an səni, dolur gözlərim, günahlar mənimdir. Sən və məni yada salırsan indi Sənsiz keçən hər gün elə bir aydır indi Ayrılıq elədəkdir, gəliş ilab gəsindir Dözərək bu həsrətə yaşamaq böyük şərtdir ya Darıxma tez gələcəm mən, darıxma canım Ürəyini yüzməsən, möhkəm oluyorum Barışıq bir yerdə ola Səninlə sevgimizi qoruyab Yarım səninlə darıxma tez gələcəm mən Darıxma canım, ürəyini yüzməsən Möhkəm oluyarım, barışıb bir yerdə olaq Hər an səninlə sevgimizi qoruyab Yarım səninlə
yada salırsan indi. Sensiz geçen her günüm elə bir aydır indi. Ayrılık elə dertdir, gelişi laf gəfildir. Dözərək bu həsrətə yaşamaq böyük şərtdir ya. Darıxma tez gələcəm mən, darıxma canım. Ürəyini yüzməsən, möhkəm oluyorum. Barışıb bir yerdə ola, hər an səninlə sevgimizi qoruyam. Yarım səninlə, darıxma tez gələcəm mən, darıxma canım. Ürəyini yüzməsən, möhkəm oluyorum. Barışıb bir yerdə ola, hər an səninlə sevgimizi qoruyam. Gələcəm mən, darıxma canım, ürəyini yüzməsən, möhkəm oluyorum. Barışım bir yerdə olaq, hər an səninlə sevgimizi qoruyaq. Yarım səninlə, darıxma tez gələcəm mən, darıxma canım, ürəyini yüzməsən, möhkəm oluyorum. Barışım bir yerdə olaq, hər an səninlə sevgimizi qoruyaq. Yarım səninlə, darıxma tez gələcəm mən, darıxma canım. İlkin, təşəkkürlər. Çox sağ olun. Ruslan Əhmədoğlu bəstəsi, darıxma. Bəli, Ruslan Əhmədoğlu, buradan da ona salamlarımızı yetiririk. Sözləri də Ruslan. Sözləri də. Bəli, telefon xəttində də tamaşaçımız var bu gözəl ifadan sonra eşidək. Alo. Salam, əleyküm. Əleyküm, salam. Hər vaxtınız xeyir olsun. Kimlə danışırıq, hardan zəng etmişsiniz? Həməcə elə olduğu kimi sevər müəllimdir, o Kəlbəcərdir. Buyurun. Elə mənə daim tamaşaçınıza, prosto qonaqlarına öz dərin təşəkkürümü bildirirəm. Filmlə çalışdıran qardaşa, muzikantları öpürəm. Bu qələbə günü münasibəti ilə sizi təbrik edirəm. Biz də sizləri təbrik edirəm. Allah o qızan da torpağı sən versin. Elə bir şafı, o rəhməti gidən müğənni şafa oxşuyur. Səsi də, özü də Allah ömür versin ona. Aha. Canım mənim, bir dənə də qoy Kəlbəcər deyən bir şey deyim. Buyurun. Dərmanım vətəndə, vətən yağda, dostlar dərmanı hara göndərim. Dağlar da əsir idi, qar da əsir idi, deyirdik, bəs kimi dağlara qara göndərim. Şəmşirə qəlbində yer verdi hərə, əlini yaşaq dodaq, o dərə, yazdığımla mənim müqəddəslərə necə deyirdi, yağdava nazara göndərim. Dağıstan məsəl var, ağlayan gülər, zərgəlirini zərgərlər bilər. Deyirdik Kəlbəcər dərdini Kəlbəcərlər, qoymayın ürəyimizdə cora göndərək. Bütün allıq torpaqları öpürəm sizi. Allah qoysa sizin bu verilişiniz mən arz edirəm Kəlbəcərin Sarısı yaylağında canlansın. İnşallah tezliklə, tezliklə elə yayımlanacaq. Var olsun bütün Azərbaycanımız. Təşəkkürlər zənginizə görə. Onu da vurulayım ki, zəngilər, dostlarım, pullandı. Yəni ki, zəng ediblər. Demək mənə məlumat verirlər ki, reklam dəqiqəsində tez-tez axı üst-üstə düşür zənglər deyə artıq tamaşaçımız düşüb dəstəyə qaldırıblar və deyib ki, imtina eləməyin zəngdən, mən gözləyirəm, reklamlar bitsin, ifa bitsin, bayaqdan gözləyir. Bəli, və mən minnətdaram bu hörmətə görə, bu rəğbətə görə. Canlı ifa olacaq, amma sənə balaca qız da dedilər, şəfa da dedilər, maşallah olsun. Görürsən, uğurlu olacaq. Uğurlu olacaq və ən uğurlu da olan odur ki, SMS-lərimiz var. Salam, hər vaxtınız xeyir olsun. Cəlilabaddan sizə yazıram. Adım Arifdir. Qonaqlarınızı salamlayıram. Xahiş edirəm. Canlı ifalar olsun. Tamaşa edirik. Oğlum, oğlum Barat və
yəqin ki baratdır. Yəni səhv oxuyuramsa eyb yox, amma barat deyəsən yazmısınız. Təşəkkürlər, var olun. Allah oğlunuzu saxlasın, Allah bütün baraları saxlasın. Hər vaxtınız xeyir olsun. Tovuzdan sizə rahat edirik. Səma xanımdır. Səma xanımdır. İlkinin o mahnısı illər öncə moddaydı. Yadımdadır ki, o mahnı ilə yatırdıq biz. Aha, hansı mahnı? Yəqin qaydada. İndi də yavaşara bilmirəm mahnısını. Daha sonra vurur. Bir oxuyarıq vaxtımız qalsa. Vaxtımız canlı, olacaq, vaxtımız olacaq. Bəli. Hər vaxtınız xeyir olsun. Qarabağdan siz salamlayırıq. Doğma Füzulimizdən xahiş edirəm bir muğam parçası da səsləndirin. Biz Qarabağlılar muğamı sevirik. Qonaqlarınızı salamlayırıq yazıblar. Digər SMS-ləri oxuyacaq. Amma məqam deyir Ramik. Görürsən mi? Sən də Aran Qarabağdansan. Buradan Ağzəbədimizi salamlayırıq. Eşq olsun Ağzəbədimizə. Eşq olsun bütün Azərbaycanımıza. Bəli, canlı ifalarla davam edək. Uca dağlar, qarlı dağlar başında. Doymamışam göz qaşından aləm yandıran.
yaşından Hey, zaman getmir başımdan bahar kış olan gönlüm Abban sana arsız arsız, dünya yol beyti varsız Abban sana arsız arsız, dünya sen oldun itibarsız Değirdin dözerem yarsız, döz döz bardaş olan könlüm ay, ay, ay. Aman aman, aman ayda Ramik ve canlı ifa. Bilirsen ki az kardeşim, Kamerton ansamblı benim ansamblımdır. Yeni yaratmışıq ve bu aziz dostlarımızla, burada aksakallarımız da var. Her birinin ayrı altında benim hörmətim var ve güzel sənətkarlardır. Güzel sənətkarlardır, bir təklifim de olacak. İrəliyən dəqiqələrdə deyəcəm o təklifi. Ve mən ümid edirəm ki, bundan sonra biz... Hamımız ümumilikdə bir olacaq. Elə mənim fikrim də o. Amma söyləyəcəm az sonra. İnşallah. İnşallah. Təşəkkürlər. Avazına qüvvət. Vaxtımız nə qədərdir dostlar? Aha. Alo söyləyəcəyik. Telefon xəttində da tamaşaçımız var. Alo. Salam Mişail müəllim. Salam mələkim. Hər vaxtınız xeyir olsun. Kimlə danışırıq? Hardan zəng edirsiniz? Sizlə danışan ehtiyatda olan tibb xidməti mayoru İlham Şəbiyev. Daimi izləyiciniz.
Buyurun. Sevə-sevə deyim. Müəllim, mən təşəkkür edirəm verilişinə qoşulduğunuza görə. Rəhbər heyətinizi də salamlayıram, qonaqlarınızı da salamlayıram. Azərbaycan xalqını 9 may qələbə bayramı münasibətilə təbrik edirəm. Təşəkkürlər. Və bu qələbənin əldə olunmasında bilirsiniz, Azərbaycandan 600 min azərbaycanlı qatıldı və qəhrəmanlıq göstərdi. Onların içində Mehdi Hüseynzadə, İsrafil Məmmədov və sairələrin adını çəkmək olar. İcazənizlə mən vətənimizə aid yazdığım şeirin birini təqdim edərdim. Buyurun, gözəl bir fonla. Buyurun, buyurun. Qələm yazanda bayraq əl necə sevinməsin, azad olunan torpaq necə sussun, dinməsin. Gözəlliyi insanı valihədən oxşayan, yurdum Azərbaycanı ürəklərdə daşıyan, yoxun çindir xocalı, həsrət getdi gəlməsin. Suyun havan şəfalı, vətən söylər nəğməsin. Səni üç rəngli bayraq sevdi, bastı bağrına, sevin vətən aç qucaq hər qızına, oğluna. Güldü üzün xan kəndi, rahat yaşa al nəfəs. Vətən himni səsləndi, gördü dünya, duydu səs. Sevir yurdun komandan, vətənini torpağı. Salamlayır hər andan, əskərini, bayrağı. Torpaq gülür canlanır, bayrağı yüksələn tək. Ocağı alovlanır, marş sədası gələn tək. Gülməz üzü vətənin, gəlməz payız yağmaz qar. Tabutuna düşməni vurulmasa son bismar. Təşəkkürlər, təşəkkürlər. Çox sağ olun, çox sağ olun. Var olun, təbirinizə qüvvət və davam edəcəyik. Mən istəyirəm bu məqamda sponsorlarımız haqqında yerə məlumat verim. Daha sonra növbəti ifaları eşidəcəyik, amma canlı ifalarla davam edəcəyik. Dilayın da ifası olacaq, amma bir parça o bacara bilmirəm, mütləq şəkildə olsun iki. Verilişimizin xüsusi sponsoru Sasna şirkətidir ki, Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur. Həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə də həm topdan, həm də pərakəndə satışı var. Keyfiyyətə də söz ola bilməz. 055-244-61-64-073-53-53-27 nömrəsi ilə əlaqə saxlayın. Digər bir sponsorumuz Digital Home-dur ki, bölgələrimizdə artıq Digital Home-un mağazalarını görmək mümkündür. Ağdaşda, Şəkidə uzarda olduq, açılış mərasimləri olduq və görüntüləri görürsünüz və irəliyən günlərdə digər bölgələrimizdə də möhtəşəm açılışlar olacaq. Şirvan şəhərində, Sabirabad rayonunda, Zəqatala rayonunda və digər bölgələrimizdə Ulduz 3311-055-252-3311 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz, çünki hədiyyələr təqdim olunacaq. Digər bir sponsorumuz Yovşan klinikasıdır ki, Cənubumuzun tam mərkəzində, belə Suvar şəhəri, Heydər Əli prospekti 333 ünvanında yerləşən Yovşan klinikasında müasir tibb avadanlıqlar var. Eyni zamanda həmin müasir tibb avadanlıqlarda yetərincə məlumatda olan peşəkar həkimlərlə sizin xidmətinizdədir. Başda terapev Xoşbəxt xanımı, belə deyə, terapev kimi də tanıyırsınız, amma UZİ-də də şəxsən Xoşbəxt xanımın özü iştirak edir. Mən Mikailin adından yaxınlaşanlara da xüsusi endirimlər olacaq. 055-558-08-09 nömrəsi aktivdir. SAS turizminə görə mən təşəkkürümü bildirirəm. Üzr istəyirəm. Həmişə olduğu kimi Sulduz İmanlıya dərin təşəkkürlərimi bildirirəm. 055-210-39-15 nömrəsi aktivdir. Sulduzun çalışdığı studiya Platin Studiyada. Platin Studiyada Azadlıq metro stansiyasının yanında Tenis Akademiyasının yaxınlığında yerləşir. Təşəkkürlərimiz bu qədər. Vaxtımızı söyləyin ki, var. Vaxtımız varsa, Dilaydan bir canlı ifa ilə davam edəcək. Dilay, buyur. İfanı etmədən öncə buyur. Bildirmək istəyirəm. Buradan müəllimlərimi salamlayıram. İlk təhsil aldım Qasım Əliyevi. Sonra Milli Konservatoriyanı bitirmişəm. Zabit Nəbzadəni salamlayıram. Təşəkkür edirəm. Haqqınızı halal eləyin. Sizin əziyyətiniz olmasa, mən bugün bu yerlərdə olmazdım. Əlbəttə ki, müəllimlər var olsunlar, söyləyirik və canlı ifa ilə davam edəcəyik. Kamertan hazırdır artıq. Könül verməzlər şər baxdı, arxamca bir qərib baxdı. Kalmaz, belə kalmaz, dünyam.
Kamerton, eşk olsun. Kamerton ansamblının, kolektivin hər bir üzvünə. Və bacara bilmirəm ki, var.
Abi, Rami bir bağlaca o mahnını... Aha, buyurak, buyurak. Neceydi o? Mikrofonun yanında Rahim. Sonsuz əzabınam dözmək çətindir. Eşkin bir deryadır, üzmək çətindir. Sonsuz əzabınam dözmək çətindir. Eşkin bir deryadır, üzmək çətindir. Sensiz bu dünyada gezmek çetindir. Bacara bilmirem özüm özüm. Sensiz bu dünyada gezmek çetindir. Sen yana
sinemdə var eşqin qəmi, sinemdə var eşqin qəmi, yaman olur hicran qəmi. Səsləndi. Kamertan, təşəkkürlər hər birinizə. Alo söyləyirik, telefon xəttində tamaşaçımız var. Alo. Bəli. Mikail eşidir sizi. Buyurun. Salam Mikail oğlum. Salam, hər vaxtınız xeyir olsun. Kimdən danışırıq, hardan zəng eləmişsiniz? Alo. Eşidirəm. Salam balamsan, necəsən? Hər şey gözəl, yaxşı. Kimdən danışırıq? Samaya xalayla, xala qurban, səni mən televizorda görəndə
Her dəfə cəlanlaşıram. O qədər səni çox istəyirəm. Yadınızdadır, bir dəfə təyyarın oxuyanda sizinlə danışdım ha. Dedim, mən o qədər istəyirəm. Oğlum deyirdi ki, gedib çağıracağım. Rajdenivlərdə, sonra özü rəhmətə getdi. Yadınızda düşdü? Bəli, bəli, bəli. Can, necəsən oğlum? Yaxşısa? Yaxşı. Quranaka hər dəfə oturub sənin verilişimi güdürəm. Oradan gedəndən sonra da elə pis olmuşdum. Hələ ki, bura çıxdın, gene elə bir şeyləndim. Necəsiniz? Hər şey gözəldir. Allah sizləri var eləsin. Gözəl ol. Sənin kimi gözəl olsunlar. Sənin kimi. Çox sağ olun. Gözəlsən xala qurba. Yaxşıdır. Təyyargili necədir? Yaxşıdır. Əla. Məndən həmişə salam deyərsən ona. Həmişə. Baş üstə. Baş üstə. Bəli, mən bir də bilmirəm ki, Zəymurum həmişə danışıb. Ancaq çirətil belə, nömrəli də vermirsən xalıyı da. Neynim? Baxan gözləriniz var olsun. Bu məhəbbətə görə minnətdaram. Bu rəğbətə görə. Çox sağ olun, var olun, əllərinizdən öpürəm. Allah sizləri var eləsin ki, bizə tamaşa edirsiniz. Bax, o da, belə deyək də, böyük bir sevgidir ki, öz sevgisini belə səsləndirdi. Eyni zamanda, nə qədər vaxtımız var? Aha, eləmi? Odur ki, bax, gələn SMS-lər var ki, o SMS-ləri də səsləndirəcəyik. Salam, Mikail əmi, necəsiniz? Nə yaxşı sizin kimi dəyər aparıcılara Allah sizi qorusun. Əgər sizə əziyyət olmasa, əmim oğlu Nihadın 10 yaşı tam olur. Xahiş edirəm, bu təbrikimi verəsiniz. Elişiniz vasitəsilə səsləndirin və bir musiqi səsləndirməyinizi xahiş edirəm. Yevlax rayonundan yazıblar, Nurgül Bəxtiyar qızı yazıb. Bəli, gözəl bir mahnı da səsləndirəcəyik. Eləcə də salam, əl vaxtım xeyir olsun, xanım xaladır səni salamlayan. Oğlum Araz yazır bunu mənim adımdan. Mən sizi çox sevirəm, qonaqlarınızı salamlayıram. Mənim balaca nəvəmin də adı Delaydır yazıb. Allah saxlasın, Allah var eləsin. Reklamlardır, reklamlardan sonra görüşürük. Bəli, qısa fasilədən sonra yenə buradayıq və bir təşəkkürüm də var. Mütləq şəkildə səsləndirəcəm studiyamızda olan Divan Kreslo. Butasofa Divan Kreslo fabrikindən təqdim olunur ki, hər növ Divan Kreslo satışı da var, sifarişi də var. Butasofa Divan Kreslo fabrikinə dərin təşəkkürlərimi bildirmək istəyirəm və telefon nömrəsini xatırladıram. 077, eləcə də 07-717-11-19 təşəkkürlər Butasofa Divan Kreslo fabrikinə söyləyirik və qonaqlarıma mən dərin təşəkkürlərimi bildirmək istəyirəm. Mənim çox dəyərli dostum, çoxdan da görüşmürdük İlkin Fərhadoğlu. Allah səni var eləsin. Ah, həm inşallah. Eyni zamanda Dilay, şad oldum. Səni el şənliklərində bir neçə il bundan öncə görmüşdüm və bugün də efirdə görüşdük. Allah səni var eləsin, avazına qüvvət söyləyirik. İnşallah tez-tez görüşərik. Ramik Bayramov. Ramik Bayramovu mən artıq bir reklam fasiləsində biz danışdıq. İnşallah üzümüzə gələn həftə, üzümüzə gələn günlərdə Kamerton ansamblını da, eləcə də Ramiqi də və bir xanım ifaçını da burada mütəmadi olaraq görəcəyik. İnşallah. Bəli, mən istəyirəm ki, həftə içi 5 gün biz elə bərabər olaq, bərabər salamlayaq, ey şənliklərində də bərabər olaq. Niyə də olmasın ki? Niyə? Bu cür gözəl ansambl var, dəyərli ifaçılar var. Aparıcınız da ki, Surxayzadə. Bəli, bu belə də olmalıdır. Mən sizlərlə sağollaşıram, dəyərli tamaşaçılar. Sabaha qədər söyləyirəm, amma sonda bizim ilkinimizdən gözəl bir ifa səslənəcək. Sağ olun, salamat qalın. Sınıq oyandı Gecə xatirələr Alışdı yandı Yuxulu qismətim Sınıq oyandı Gecə xatirələr Alışdı yandı Etdiyin xəyanət Artıq əyandır Etdiyin xəyanət Artıq Utanmadın mı?
yaşlar koyan gözümden utanmadım. Hanımı bestesini yitirmiş sözüm eğilirem bir yağış helen. Arkanca daimam keder kovacak. Gözleme alışmaz daha bu ocak. Arkanca daima keder kovacak. Senden gözyaşlarım kısas alacak. Senden gözyaşlarım kısas alacak. Gel yüklü yüzünden utanmadın mı? Destesini yitirmiş sözü eğilirem bir yağış elenmiş. Çözün eğilirem daralttın dünyamı. Gözün eğilirem kör koyan gözünden utanmadın. Destesini yitirmiş sözüm eğilirem bir yağış elenmiş. Gözün eğilirem daralttın dünyamın. Gözün eğilirem kör koyan gözünden utanmadın mı? Destesini yitirmiş sözüm eğilirem bir yağış elenmiş. Karalttın dünyamım. Gözün eğilirem kör koyan gözünden utanmadın. Bestesini yitirmiş sözün eğilirem bir yağış helenmiş. Gözün eğilirem karalttın dünyamım. Gözün eğilirem kör koyan gözünden utanmadın. 5 gün Mikayılla verilişini Sosna İstehsal Toptan Satış Qapalı Səhimdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikasının sponsorluğu ilə izlədiniz.